Qəlbinin yanğısı alov olub, yaxırdı ürəkləri. Onun canı ifasında, səsində idi. Oxumasa ölərdi. Bugün oyuz layihəsində səsinin həsrəti, yanğısı, fəryadı ilə ruhlarda fırtınalar qoparan Məhəbbət Kazımovun ömür yoluna boylanırıq. Xoş gəlmisiniz. Çox sağ olun. Bildiyimə görə Məhəbbət Kazımovun adı əslində Möhübbət olub. Bu sualı hər ikinizə ünvanlayıram. Bu tarixçəni necə bilirsiniz? Möhübbət Allahverdi oğlu Kazımov. Necə olub ki, sonradan bu ad Məhəbbət Kazımova çevrilib? Məhəbbət Allahverdi oğlu Kazımov öz adına layiq doğulan bir sənətkar olub. Və əlbəttə ki, onun adı Möhübbət olub. Möhübbət o dünyaya... Yəni, sənətdə Möhübbət olaraq yazılır. Bəli, bəli. Amma günlərin bir günü bu ilk efirə çıxan bir vaxtı konsert salonlarından birində bizim çox gözəl aparıcılarımızdan biri Möhübbət Kazımovun adını məhz həmiş özü deyirdi ki, dedi ki, Möhübbət müəllim, mənim içimdən gəldi ki, mən sizi Məhəbbət Kazımov kimi təqdim edeyim. Elə həmin vaxtdan, həmin andan bu hardasa çəkər 75-ci, 74-cü illərə təsadüf olunur. Elə həmin vaxtlardan Möhübbət müəllimin adı Məhəbbət Kazımov kimi dillərdə əzbər oldu. Rəşid, bəs evdə bu hadisəni necə xatırlayırdı? Heç olubmu ki, danışıb bu haqda ki, yəni əslində maraqlı tarixçədir. Adətən insanlar adlarını səhv tələffüz eləyəndə bir qədər qıcıq olurlar, xoşlarına gəlmir bəzilərinin. Özü necə xatırlayırdı bu hadisəni? Valla, özü bilirsiniz nətərdir, bu sənətdə adətən nəfərlərdə məhəbbət deyilirdi. Ancaq məsəl üçün öz qohum əqrabalarımız mı deyim, öz böhöklərimizlə Natiq müəllim də təsdiqləyər, adətən ailə yığıncaqlarında. Elə yəni məhəbbət də deyilirdi, möhbət də deyil. Bu möhbət sözün daha çox bu belə deyə yaşlı nəsil istifadə eləyirdi. Niyə? Çünki örgəşə bilmirdilər. Artıq onlar müəyyən müddət ərzində məşə möhbət deyə səsləniblər. Əslində elə sözün kökü möhüb düzüb qoşmaq el dilində, xalq dilində bu var. Elə sözün kökü də sevgiyə, məhəbbətə, eşqə xidmət eləyir. O da ürəyi sənət eşqi ilə, sənət sevgisi ilə, Laçın sevgisi ilə aşıb daşan bir sənətkar idi. Torpaq sevgisi ilə yanıb qovrulan bir insan idi. Qan qohumu olmasa da ona qardaş oğlu deyərdi. Məhəbbət Kazımov mənim üçün çox əl çatmaz bir sənətkar idi. Mənə həmişə qardaş oğlu deyərdi. Allah rəhmət eləsin sənətkarımıza. Məhəbbət Kazımov kimi oxumaq çox çətindir. Gərək Məhəbbət Kazımovun özü olasın. Çünki Məhəbbət Kazımov oxuyanda bu insanın bütün vücudu oxuyurdu. Yəni, mən indi danışıram, istər-istəməz tüklərim biz-biz olur. Yəni, onu mən canlı, yaxından, onun nəfəsini duyaraq, hiss eləyərək, onun ifalarını eşidəndə istər-istəməz mən bir ifası kimi Yəni, dözə bilmirdim onun ifalarını. Ölüm xəbərini eşidəndə çox pərişən oldum. Sözün əsr mənasında və onu Laçının mahnısı ilə yola saldıq. O günləri xatırlamaq çox çətindir. Necə deyim, indi də danışıram, biraz kövrəlləm sözünə əsr mənasında. Çünki Məhəbbət müəllim Laçını görmədi. Mən çox istəyərdim ki, Məhəbbət müəllim Laçını görəydi. Bir də Laçınım oxuyaydı o Laçınımızda, o Qarabağımızda, dilbər guşələrimizdə. Məhəbbət Kazımovun o acı xəbəri məni çox sarsıtdı. Bir anda elə bildim, öz doğmam dünyasını dəyişib, öz əzizim dünyasını dəyişib. Bir anda mənə elə gəldi. Çünki mən Məhəbbət müəllimi həddindən artıq çox sevmişəm. Həddindən artıq çox ifalarını bəyənmişəm. Çalışmışam bənzədəm. Ancaq ki, deyir, izlə gedənin izi qalmaz. Məhəbbət Kazımov kimi, yəni, ifa etmək çətin məsələdir.
Məhəbbət Kazımov tək ilaçının mahnısını yox. Nə mahnısı oxuyubsa, hansı ifaları eləyibsə, onların hamısı möhürün vurub. Yəni, ifa eləyə bilər, başqa ifaçılar ifa eləyə bilər, ancaq ki, o özü kimi olacaqdır. Amma Məhəbbət Kazımov kimi olmayacaq. Çünki Məhəbbət Kazımov kimi oxumaq çətindir. Doğrudan da sənətə, sənətkara verilən ən böyük qiymət, ən gözəl cümlələr idi. Məhəbbət kimi oxumaq üçün gərək məhəbbətin özü olaydın. Bir də deyir, o oxuyanda sanki bütün vücudu ilə oxuyurdu. Amma Məhəbbət Kazımovun bir uşaqlığı vardı, böyüdüyü bir ailə vardı, yetişdiyi torpaq vardı. 12 uşaqlı bir ailədə dünyaya göz açmışdı. Və özü həmişə uşaqlığını yada salanda deyərdi ki, mən çox çirkin olmuşam. Anam məni evə gələn qonaqlara göstərməzdi. Doğrudan mı belə olub? Sizə ailədə danışırdı mı bu haqda uşaqlığını xatırlayanda? Valla, siz indi dediniz. Yəni, bu barədə sözün düzün desəm, heç vaxt söhbət açılmıyıb. Yəni, indi mən də eşitdim. Bizdə yəni belə söhbət açılmış. Yəni özü müsahibələrində, bu öz müsahibələrindən götürülmüş faktlardır. Natiq müəllim, siz bilmirsiniz bu haqda. Mən yaxşısını bilirəm. O heç vaxtı özü haqqında, heç vaxtı xoşa gələn sözləri şişətməyi xoşlamırdı. O insan kimi insanı idi, kişi kimi kişi idi və heç vaxt təkəbbürlüyü xoşlamırdı. Onun xarakterini insanlar yaxşı bilirdi. O uşaqlığından da nur parçası kimi dünyaya gəlmişdi. Həm də ötkəm bir insan idi. Ötkəm, çılğın. Bax, bir müddət telekanallardan uzaq düşdü, müsahibələr vermədi ümumiyyətlə. Dediyiniz, bax, o mətbuat adamlarından tam geri çəkildi və sanki özünü qapadı. Onlara müsahibə vermədi. Hətta bunun səbəbini soruşanda da dedi ki, mən bu haqda heç vaxt danışmayacağım. Nə idi onun səbəbi? Rəşid bəy, nə üçün müsahibə vermək istəmirdi? Nədən incimişdi? Bilirsiniz necədir? Ümumiyyətlə, rəhmətli atam həmişə onun əsəvi insanı idi biraz. Çılğın adamı idi, əsəvi. Bəli, yəni, siz nədən çəkinirdi? Fikirləşirdi ki, məsəl üçün, efirə çıxır və bunu insanlar izləyir. Ola bilər ki, orada məsəl üçün, soru-sual əsnasında kimsə qəsdən, məsəl üçün, intriqa yaratmaq üçün, yəni, başqa, bəzi insanlar var ki, veriliş reyting qaldırmaq da ötür qəsdən. Ya tamam fərqli tipdə qonaqlar çağırılırdı, ya tamam fərqli fikirlərdə, ziddə söhbətlər olunurdu. Ona görə də həmin günü, məsəl üçün, efirdə çox əsəbləşirdi, gərgin olurdu. Həmin anda evə gələndə də, yəni eyni əsəb, iki gün, üç gün davam eləyirdi, səhətinə problem yaradırdı artıq, şəkərinə, təziqinə çox pis təsir eləyirdi. Ona görə ki, o insan efirdə necə idisə, evdə də elə idi. Biz hər birimiz bu problemlə rastlaşmışıq, amma o yüz layihəsi olaraq bizim məqsədimiz çox sevilən səsi ilə musiqi tarixində doğrudan da iz qoyan, bu vətənin daşında, torpağında, Laçın torpağında iz qoyan Məhəbbət Kazımov haqqında xatirədir. Və daha bir dostu deyir ki, ölümünə inanmadım, elə bildim şayədir. Çünki bir neçə dəfə onun haqqında belə şayələr yayılmışdı. Sənətkarlar var ki, dünyasını dəyişəndən sonra illər ötdükcə unudulmağa başlayır. Yeganə sənətkardır ki, Allah vergisidir ki, böyük sənətkardır Məhəbbət Kazımov. Dünyasını dəyişəndən sonra illər ötdükcə daha da insanların yaddaşında qalmağa başlayır, daha da yada düşür. İstəyirlər, onun həsrətindədirlər, onun sənətinin, kişiliyin, mərdliyin, onun mahnıların nə oxuyubsa, hamı onun həsrətindədir ki, ay Allah, nə olardı ki, sağ olardı, yeni-yeni mahnılar oxuyardı, yeni-yeni muğamlar oxuyardı, biz ona qulaq asardıq. İçi mən qarışıq, çoxları mahnılarını oxuyuruq, amma məhəbbətin yeri boşdur. Məhəbbətin yeri heç vaxt olası deyil. Üç gün, dörd gün ondan qabaq bir yerdə idik, bir yaxın dostlarla bir yerdə çay içirdik və səhər-səhər Natiq Dağlaroğlu mənə xəbər verdi, səhər tezdən. Düzü mən inanmadım. Bir-iki səfər olmuşdu, yəni yalandan şayələr bıraxmışdı. Dedim, yəqin
yine şayədir. İnanmadım. Kim inanır ki, məhəbbət? Doğrudan da adamın inanmağa gəlmirdi ki, o böyük şəxsiyyət, mən şəxsiyyət deyirəm, böyük şəxsiyyət, sənəti qədər də böyük şəxsiyyəti var. Dünyadan köçə, natiq təəssüflər olsun ki, ağlaya-ağlaya mənə dedi. Və mən çox pis oldum. Doğrudan da çox pis oldum ki, hələ o arzulayırdı. Getdikcə, yaşlaşdıqca da Laçını çox arzulayırdı. Laçının elə bir mahnı idi ki, Laçından olmayan insanlar da o mahnını o qədər çox istəyirdilər ki, hara gedirdinsə, indinin özündə də biz hara gediriksə, deyir, Laçını mı oxu. Onun iki arzusu vardı. Bir Laçına qayıtmaq, bir də Rəşidin toyunu görmək. Yəni, ikisindən də təəssüflər olsun ki, naçam getdi. Məhəbbət elə bir zirvədir ki, mümkün deyil ki, kimsə ora çata. Allah rəhmət eləsin. Məhəbbət elə bir zirvədir ki, mümkün deyil kimsə ora çata. Nəhəng insanların sevgisi də nəhəng olur. Müsahibələrindən birində demişdi ki, sevgi atəşi ilə yanıb tutuşmuşam, amma bu sirri özümlə qəbrə aparacam. Bu nə sevgi idi, bu nə eşq idi, Natiq müəllim. Rəşid bəyək dedi, onun xəstəliyə də salan, şəkər də, təzik damısı, Laçın yox, Qarabağ, Şuşa, Zəngilan, Qubatlı, Füzuli, Cəbrail, Ağdam, Xocəbənd, bax, bu Kəlbəcər, bu rayonların Zəngəzur, Vedbasar, Dərələz, bu vətənpərvərlik, onun içində olan sevgi, məhəbbət vətən sevgisiydi. Vətən eşqiydi. Bunu bir insan vətəni sevirsə, övladını sevirsə, ata-anasını sevirsə, o sevdiyi xanıma da böyük məhəbbət olur. Amma o deyirdi, haradasa bizim sevgimiz yarımçıq qırıldı. O insanda bir ilahi nur var idi. Mən bunu kimlərəsə izah eləyə bilmirəm. Nə sevgiydi ki, o yarımçıq qalmışdı? Onun... Heç danışmışdı mı sizin? Valla, mənlə hər şey danışırdı. Allaha min şükür, onun sevgi barəsində həyatı çox doluydu. Gözəl Allaha minşür özü xarakterinə uyğun ailəsi. Yəni, mən bunu Rəşid oldu, kim oldu bunu milyonlarla baxan izləyicilər var. Gül kimi Rəşidin iki bacısı, o şükür ki, qızlarını köçürdü. O ailəsinə də, onun xanımı da mənim bacım elə bir ismətli xanım idi ki, onun evində məhəbbət sözü işlətməli, məhəbbət məllim. Olarmı çay gətirək? Yəni, bu... Ailədə də buydu, heç solunmurdu. Amma sevgisi böyük olan insanların qısqançlığı da böyük olur. Bu ailəyə də sirayət edir. Mən bu sualı Rəşidə ünvanlamaq istəyirəm ki, o qısqançlığı nədə hiss eləyirdiniz? Hansı qadağaları vardı? Belə deyək də, qadağa deməyək, qadağa biraz başqa cür çıxır. Yəni, xətrinə dəyə bilərdi, məsələn, istəməzdik ki, siz... Biz özümüz adətən artıq o insanın təbiətini başa düşürdük. Yəni, özümüz hətta yol vermirdik ki, artıq o nəsə bir söz işlətsin ki, yəni, belə olmaz. Çünki artıq bilirdik. Hiss eləyirdiniz onu. Bilirdik, bəli, hiss eləyirdik ki, nəyə hisslənir, nə olar, nə olmaz. Yəni, o birdən deməzdi ki, bu hərəkət eləmək olmaz, ya falan yerə getmək olmaz. Yəni, biz artıq özümüz bilirdik ki... Qadağa qoyan deyil. Yox, biz özümüz bilirdik ki, sadəcə olaraq bu iş onun xoşuna gəlmir və həmin şeyləri eləmirdik. Nə yaxşı ki, onlar bu dünyadan keçiblər və Oğuz layihəsində onun daha bir dostu xatirəsini danışır. Onun dəfnində Manaf Ağayevin təklifi ilə Laçının mahnısını səsləndirdik. Məhəbbət Kazımovu kim məhəbbətlə xatırlayırsa, Allah ona mən deyərdim ki, uzun ömür versin, xoşbəxtlik olsun. Əvvəllər çox da anlamırdım ki, buna bu xalq məhəbbəti haradan yaranır, nəyə görə insanlar buna bu qədər. Heç kim Məhəbbət Kazımova məhəbbət demir də, məhəbbət müəllim, yəni yaxşından vəzifəsi nasıl olmur, hər kəs ona böyük bir saygı ilə yanaşırdı. Dəfnin mərasimində sanki bu bir daha qabarıq özünü göstərdi. Məhəbbət Kazımovun dəfnini mənə Vladimir Vysotskinin dəfnini xatırladır. O vaxtda mən Moskvada idim. Orada da bütün Moskvada onun mahnıları gedirdi və onu bütün piyada, şəhər boyunca, yəni bütün Moskva boyunca dəfn elədilər apararaq. Məhəbbət Kazımovun da dəfninə ora hər kəs öz istəyi ilə gəlmişdi. Heç kim, məsələn, ora dəvətli deyildi və insan axını o qədər idi. Və biz orada Manaf müəllimin təşəbbüsü ilə Laçının mahnısını saxlandırdıq və Məhəbbət Kazımov
oradan Xırdalan qəbirstanlığına qədər bu Laçın mahallarının sədaları altında gəldi və orada da dəfn elədik. Səbəbini bir şeydə gördüm. Bir dəfə biz xeyriyyə ziyafəti verirdik. Bir Laçınlı Məhəbbət Kazımovdan xahiş etdiyi Laçın mahallarına, o da hər yerdə oxumazdı onu. Ancaq harada ki, bu məclis üçün əgər bu uyğundursa onu oxuyurdu. Burada da durdu, çox yaxşı oxumağa başladı. Bir nəfər Laçınlı bizim o xeyriyyə ziyafətinin iştiraklarından durdu, kəliyinə yaxınlaşdı. Kişi hələ tam anlamı ilə başa düşəmiş ki, Məhəbbət Kazımovdur. Tutdu, dedi, sən Məhəbbət sən, dedi, hə, Məhəbbət. Laçınımı qaytar, Laçınımı qaytar. Yəni, Məhəbbət də onu öpdü. Yəni, insanlar elə bilir ki, sanki bunun bu mahnıları, bu Laçın harayları, bu vətənpərliyin Laçını qayıtmaqda buna kömək eləyəcək. Həqiqətən, o özü də heylə başa düşdü. Təəssüf ki, o Laçının alınmasını görmədi. Biz Laçını, cənab prezidentimizin başçılığı ilə bizim ordumuz Laçını aldı və ölməmişdən 5 gün qabaq mənə zəng etdi. Peşimən nə bilim ki, bu öləcək? Hə, belə orada da uşaqları sözdü, belə heylə. Hə, xeyr ola, mən heç elə sağollaşmaq istəyirəm. Hə, 5 gündən sonra eşitdim ki, o rəhmətə getdi. Xəstə olduğumu bilirdim, amma yəni orada da bu sanki öləcəyi günü də hiss etmişdi. Belə, Allah ona rəhmət eləsin. Biz belə bir ki, o sağlığında o qədər zəngləşirdik, heç bir işimiz olsa da, olmasa da bir hal-əhval tuturduq bir-birimizə. İndi təbii ki, istəyirəm, mən çox istəyərdim ki, Məhəbbət Kazımovla bir dərdləşə biləm, onunla bir oturaq, bir çay içək, bir və yaxud bir yaxşı söhbət eləyək. O günlər üçün təbii ki, darıxıram, istəyərəm ki, sağ olsun, onunla bir həm söhbət olum, ümumi problemlərimizin həllinə çalışaq. Düşünürəm ki, onun ruhu bu dəqiqə Laçındadır. O, özü burada olmasa da, Laçına gedə bilməsə də, ruhu oradadır. Bayaq dediyiniz məsələyə gələcək, Natiq bəy. Ağcabədidə toyda oxuyarkən Könül Kərimovanın ifasını eşidir və onu özünə duet ortağı edir. Bayaq dediniz ki, bir çox xanım müğənnilərin əlindən tutaraq sənətdə olaraq cığır açıb, yol göstərib. Və bir müddət onların çox sevilən ifaları olur. Amma bir müddətdən sonra Könül xanım solo karyeraya başlayanda onların arasında incilik olur. Hətta Məhəbbət müəllim bu haqda heç danışmaq belə istəmir, müsahibələri yarımçıq kəsir. Könül xanım oxuyur da, özünə görə yaxşı oxuyur deyir, amma mən bu haqda danışmaq istəmirəm. Bu məsələnin əsli nə idi? Nə üçün incimişdi Könül xanımla? Məhəbbət müəllim özü hörmətlə, məhəbbətlə, indi ola bilər incilikdə, nəsə ola bilərdi, amma sənət baxımından heç vaxt ona bir çirkin Məhəbbət müəllimin qəlbinə zərrə qədər bir fikir olmayıb. Və kim də desəkdi, birdən görürdün gəlirdi, toyda yaxınlaşırdı. Məhəbbət müəllim. Könlü gördüm sənsiz, dedim ki, sən kimsən oxuyansan, Məhəbbət müəllim sənin, belə deyirdi, çox səhv eləmsən. Könül xanım gözəl sənətkardır, gözəl müğənnidir, gözəl xanımdır, gözəl anadır. Və ona lakonik kəsirdi sözünün qabağını. Könül xanımdan da o, heç vaxtı, məsələn, incilik, küsümüsü olmayıb. Könül xanım onun, hətta qızının da toyuna gəldi, düzdür mü Rəşid? Məhəbbət müəllimə həmişə böyük kimi ustad, Məhəbbət müəllim Könül xanımına heç vaxt deməyib ki, Məhəbbət nə tərsən? Bu sözü Məhəbbət müəllim necəsiz evdə? Həmişə hörmətiniz. Hörmətlə. Amma son zamanlarda bax, bir müsahibəsində Zahir bəy deyir ki, Məhəbbət Kazımov dünyasını dəyişəndən sonra bir çoxları onun yazdığı mahnıları öz adına çıxdı. Niyə bu onun dünyasını dəyişəndən sonra baş verdi? Fidan xanım, gərək biz haqqı da deyək, nə haqqı da. Onu kim deyibsə, yəqin şeytan anladıq. Məhəbbət Kazımovun mahnılarının yüzlərlə mahnıları vardı. Məhəbbət müəllimin evində Rəşid doğulub boya başa çatdığı 9-cu mikroyonda evinin qabanında qaraj var idi. Beton, soyuq, hissli plitkanı qoyurdu, ansambl otururdu. Bir-bir mahnıların nazını çəkə-çəkə o mahnını. İndi deyirlər ki, Laçının mahnısını yarım saatin içində yazıb. Bir insan bir şeyi bilər, sonra danışır. Məhəbbət müəllim onu 3 aya, 4 aya, bəlkə də 5 aya onun bir balaca diktafonu vardı. Yadına düşür Rəşid, onda diktafonu qoyurdu, zümzümə eləyirdi, burnuna mızıldanırdı. Bu söz bunu tutmuşdu, şeir bunu tutmuşdu.
Onun sözleri bizim Laçın rayonunda çox hörmətli ağsaqqalımız Osman Aliyevin sözlərinə yazılmış bir mahnıdır. Və musiqisi də Sır Məhəbbət Kazımova məxsusdur. Onu Laçın ansamblı da bilir. Hal-hazırda dediyiniz, bax, möhrünü vurduğu o mahnının həm müəlliflərindən biri danışacaq. Buyursun. Qartal olub göylərində görünüm, mənim şehrimdə belədir. Duman kimi dərələrdə sürünüm, zirvələrdə sizə sənə bürünüm, azalsın niskilim, qəhərim mənim, laçınım, sevincim, kədərim mənim. O şehir bir o qədər mənim şəxsən özümün çox istəmədiyim, belə yaxşı qəbul eləmədiyim yazılarımın biridir. Osman müəllimin qəlbindən keçən ağrılar var orada biraz. O yanığını Məhəbbət müəllim ora elə oturduq ki, o yanığı o yazıların üstünə, o sətirlərin üstünə elə oturub ki, o yazı ona görə gözəl şeir, ona görə gözəl bir mahnı alınıb. Mən Məhəbbət müəllimdən məğrurluq öyrənmişəm, sözü bütövlük öyrənmişəm, kişiliyi öyrənmişəm. Məhəbbət müəllimdən vətənpərvərlik öyrənmişəm, Məhəbbət müəllimdən laçınlı olmaq öyrənmişəm. Məhəbbət müəllim mənim üçün təkcə mahnı oxuyan bir sənətkar deyil. Mən bugün də o dəfn olunduğu yerə gedirəm, ayda bir dəfə gedirəm, o ərazini ziyarət eləyirəm. O ərazini ziyarət eləməyə gedəndə mən orada Laçını ziyarət eləməyə gedirəm. Mən orada məğrurluğu ziyarət eləməyə gedirəm. Mən orada kişiliyi ziyarət eləməyə gedirəm. Mən belə bir söz işlədim, Məhəbbət müəllim Laçın uğrunda oxuya-oxuya şəhid oldu. Bizim həyatımızda çoxlu bənövşələr əkmişəm, Laçın bənövşələri. Bu kişi bənövşə çiçəyini çox istəyirdi. Mən həmişə gedəndə o bənövşələrdən bir gücüm çatdığı qədər, lap üç dənəsi çiçəkləyibsə, onların üçün də aparıram Məhəbbət müəllimin qəbrinin üstünə. Özümə də söz vermişəm ki, nə qədər Osman müəllimin canında can var, nə qədər yaşayır Osman müəllim, əli, ayağı yer tutub yeriyə bilir, Məhəbbət müəllimin qəbrini ziyarət eləməyə həmişə gələcəm. Bir hadisəni şahid oldum dəfn olunanda. Bəs soyuqdu, o xəzəlin otların arasından üç dənə kəpənək qalxdı yuxarı. Orada bir yaşlı kişinin, bəlkə də mollaların biriydi, bir söz işlətdi. Dedi ki, ilin bu vaxtı burada kəpənəyin olması qeyri-mümkündür. Məhəbbət müəllimin ruhudur bu. Məhəbbət müəllim kaş bircə günlük də olsa insanların arasında ola ruhən. Bax, onun olmağını arzulayıram. Bu mümkün deyil, amma mən onu arzulayaram. Arzulayaram ki, belə bir şey olsa çox gözəl olardı. Mənim üçün həmişə Məhəbbət müəllim olaraq qalır. Bugün də var o kişi mənim ürəyimdə, ürəyimin başında. O sanki Laçınım oxuya-oxuya şəhid oldu, dedi Osman bəy. Rəşid, bəs evdə torpaqdan danışanda, vətəndən danışanda, Laçından danışanda, onu ovuda bilirdinizmi? Nə danışırdı sizə Laçınlı günlərindən? Otururdu, mən çox şahid olmuşam ki, məsəl üçün otaqda tək şəkillərə baxırdı, kövrəlirdi. Deyim bəlkə də saatlarla, yəni 2 saatlə, 3 saatlə, 4 saatlə oradan çıxmırdı. O Laçının mahnısını oxuyanda onun təzyiqi qalxarmış. Və oxuyanda hətta videolarda, yəni köhnə kadrlarda baxanda görsənirdi ki, üzü də qızarır, artıq bədəni üzü elə son dövrlərdə tab yetimirdi. Həkim bütün orqanizmi ilə yaşayırdı, bütün vücudu ilə yaşayırdı o sanki. Hətta son dövrlərdə mən yəni bir neçə həkimlərlə danışırdım, deyirlər ki, yəni qoymayın. Oxumağa qoymayın, çünki təsir eləyirdi, artıq bədən zəif düşürdü. Və o üz layihəsində qayda qanunlar var, sürprizlər var. Torpağını, daşını, vətənini bu qədər sevən, bütün vücudu ilə Laçınım deyə fəryad edən o sənətkarın əl izi qalan, səsinin izləri qalan hər bir şey sizin üçün yəqin ki, doğmadır, əzizdir. Bir də torpağa, vətənə sevgi təbiidir ki, insanın canından, qanından, genindən gəlir, ailədən gəlir. Bu, onda tərbiyə olunmuşdu. Bu, onun iliyinə işləmişdi. Elə hal-hazırda onun ruhuna yaxın olan bir əmanət var bizdə. Biz onu onun övladına təqdim eləmək istəyirik. Rəşid, bax, bu mücrüdə
sizin atanızla bağlı bir emanet var. Buyurun açın onun üçünü. Açın. Bu məhəbbət Kazımovun həsrəti ilə yanıb tutuşduğu, fəryad etdiyi Çorman kəndinin torpağıdır. Biz onu sizə hədiyyə edirik. Çox sağ olun, təşəkkür. Əmanət veririk. Bu məhəbbət Kazımovun əmanətidir. Bir görüntümüz var. Onu izləyək, sonra yenidən söhbətimizə qayıdacaq. Buradan məsafə çox yaxındır. Qaçay müəllim təsdiqləyər. Yəni, buradan bəlkə də bir saatlıq, iki saatlıq yoldur Laçına. Bəli. Və yəqin ki, sən də o eyni ilə o hissləri daşının qardaş. Çünki mən sənin bir qubarlandığını gördüm. Gözlərində bir o kədəri gördüm o yol boyu keçəndə. İlham çox sağ ol. Deməli, Qaçay müəllim təsirasıyla danışdı. Ancaq mən biraz həyəcanlıyam. Həm də çox-çox danışa bilmirəm. Xahiş edirəm, danışa bilmirəm. O qədər böyük bir sevgi vardı ki, ürəyində. Hətta o vaxta danışa bilmir. İnsan adətən qəlbində ən ağrılı yeri, ən niskilli yeri, ən dərtli yeri ilə bağlı danışa bilmir. Sanki deyir, yarama toxunmayın, qanıyar. Amma qeyd elədiyiniz kimi Manaf Ağayev də deyir ki, əgər indi eşitsəydi ki, Laçın azad olub, bəlkə sevincindən indi ölərdi. Bu mənim çox yaralı bir yerimdir. Torpağın, vətənin, bayrağın sevən belə bir müğənni mən görməmişdim. Mən onun yaxın dostu olduğum üçün bilirdim ki, o necə təpərdir. Yəni, məhəbbət, yəni o deyirlər, bir də neçə əsrdən sonra məhəbbətin o səs tembiri, səs imkanları, yəni heç kimdə görsən ki, büyünləri, yəni o yoxdur. O dəfinində, yəni tanımayan, məhəbbəti tanımayanlar da o dəfinə gəlmişdi. Çılğın adam idi, amma bir o qədər də kövrək adam idi. Yəni mənim kimi bir atın barıdı vardı, elə əsəbləşirdi, deyib danışırdı, sonra deyirdi ki, deyəsən onun xətirinə dəydi. Mən bir dənə məhəbbətdən yandıran mən odur ki, Laçın deyə getdi, o Laçını görmədi. Təbii ki, ayan oldu ona, inandırıram ki, o bu qələbəni görərdi. Bəlkə də onda ürək partiyə bölərdi. Mənə zəng gələndə dedim ki, ay dədə, vay, yoldaşım dedi, nə olur, dedim, məhəbbət rəhmətə gedib. Ora qaçdım, bura qaçdım, durdum, geyindim. Bilirsən ətər, elə bir məndən getdi. Yəni, mənə bənzər bir adam idi. Özü də bilirdi. Xasiyyətimiz uyğun idi. İkimiz də çılğın idik, ikimiz də bir yoldaydıq. Yəni, bizi bağlayan sənətdən çox o xarakter şeylər var idi. Ona görə elə bildim ki, nəsə qolumun biri kəsildi də, yəni belə təsəvvür edirdim ki, çünki bu cəmiyyədə olduğumuz üçün, yəni bu cəmiyyədə ondan da, məndən də yaxşı sənətkarlar var, amma o tamamlamaq var da, tamamlamaq var ki, yəni məhəbbətdən zəng gələndə, əm oğlu, haradasan, belə şeylə dedim ki, da indi o səsləri eşitmirəm. Başa üçün çox belə mənim üçün, indi cəmat üçün bir sənətkar kimi eldən getdi, amma mənim üçün bir qardaş, bir əm oğlu getdi. Məsələn, kəş ki, oğlun toyun görərdi, təsəllidir də, bir damcı da olsa təsəllidir. Məsələn, evladının toyun görsə, atadır də, hamı istəyir evladının toyun görsün. İndi təbii ki, biz varıq onun evladının toyunda, yəni dostları nətə lazım, iştirak edəcək, yaxşı əmirləri var, söhbət ondan getmir. Amma hər kəs istəyir də evladının toyun görsün. Ay məhəbbət, yerin cənnət olsun qardaş, sən dəyəri kişiydin, dəyəri sənətkar idin. Çox heyiflər olsun, çox heyiflər. Təbii ki, hamı bu dünyadan gedəcək, amma kaş onları mən görməyəydim.
Elə dəfnində verdiyi müsahibələrdən birində Manaf Ağayev deyir ki, ölümündən biraz qabaq onunla rastlaşdım. Dedim, qardaş, yaxşısan. Dedi, yox, az qalıb öləcəm. Nəsə bir şey hiss etmişdi, belə deyirdi. Yəni, nə hiss eləyirdi? 26-sı mən bunu yığdım. Telefonun gec götürdü. Sonra özü yığdı məni. Dedim ki, nətərdir vəziyyət? Dedi ki, vəziyyət heç də ürək asan deyil. Dedim, mən ölüm nə olub? Dedi, heç nə yemək işməyəm verən olsun, bəlkə mi nətər? Amma söz işlətdi ki, yaxşı heç nə yoxdur. Dəfnindən olan görüntülərə baxaq, sonra yenidən davam edəcək. İnsanıydı, gözəl sənətkarıydı, ürəyi sevgi ilə dolu biriydi. Elə dəfni də doğrudan da qeyri-adi bir şəkildə keçdi. Amma son vəsiyyəti olub Məhəbbət müəllimin, səhv eləmirəmsə. Nə idi son vəsiyyəti, Rəşid? Valla, vəsiyyət deməzdim. O son nəfəsində yəni, deməmişdi, amma yəni, həmişə deyirdi. Deyirdi. Yəni, o, məsəl üçün, belə deyək, torpaqlarımız artıq işğal altında olanda, bütün, məsəl üçün, el şənliklərində, ya qohum, əqraba yığıncaqlarında fərqi yoxdur. Hər dəfə deyirdi ki, mən ölsəm, mən Laçını görməsəm, mənə məzarımı o Laçın torpağından, bir də suyundan gətirin qoyun. Yəni, ən böyük arzusu oydu. Bir də deyirmiş ki, Laçın torpağı alınsa, mənim məzarımı aparın ora. Gedim qəbirsanlığa deyim qardaşıma ki, Laçın alınıb. Daha bir video görüntümüz var, baxaq. Təsəlliniz nə oldu ondan sonra? Atanızdan sonra ən böyük təsəlliniz nə oldu? Vallahi bu elə bir şeydir ki, desəm bəlkə də indi məni səhv anlayarlar, ya səhv bilərlər. Bu elə bir hadisədir, elə bir şeydir ki, bir övlad kimi deyirəm mən. Ki, bunun təsəllisi yoxdur. Düzdür. Məsəl üçün, belə deyək, Məhəbbət Kazımov müğənni kimi sevən insanlar var, haradasa. Yəni, o hamısı üçün demirəm, səhv o mahnıların kimisi oxuyar, kimisi oxuşadar. Dinləyici üçün bu ola bilər, müəyyən marağa səbəb olar, haradasa onu qulaq asıb duya bilərlər. Amma mən, məsəl üçün, Məhəbbət Kazımov bir müğənni obrazından daha çox bir ata obrazı kimi görürəm. Onun üçün, yəni, onun yerinə qoya biləcəyim ikinci bir adam yoxdur ki, o həmişə orada, belə deyə, bir boş yer kimi qalır. Qardaşının danışdıqları var, onu da izləyək. Çöldə, məsələn, nə tərdisə evdə də heylə idi. Qədər mehriban ailə canlıydı, ailə üzvüydü ki, həddindən artıq o ailə üzvünü çox istəyirdi, həmişə çox istəyirdi. Fikirləşirdi ki, bunun gələcəyi var. Bilə gələcəyini də gördük, amma çox elə yaşamadı. Allahın təbiətin işidir, nə demək olar? Dünyada elə bilir, heç səbəb elədim ki, adam mən yaşamıram. Çox pis istəyir, çox pis. O vaxtlar çox pis oldu. Təhmin yox, elə bütün ailə. Yox, Azərbaycan xalqını Allah dəyməz. Azərbaycan xalqı da o qədər hörməti saxlayırmış. Sizə mən bir söz deyim. Məhəbbət bəlkəs də bilmirmiş ki, bu Azərbaycan xalqı bunu bir belə sevir. O bilirdi, amma bu dərəcədə bilmirdi. Amma bu dərəcədə bilmirdi ki, ki xalq bunu nə tər sevir. İndi hamımız Azərbaycanı, hamını bir-birinə heç bir rayon ayırmaq olmaz. Amma Laçın cəmaatı,
Elə bilirlər ki, yerdə məhəbbətli, göydə də Allahdır. Onu bütün Azərbaycan xalqı bax elə istəyirdi. Bu dəqiqənin özündə birdən soruşurlara, soruşurlar, yox, baxırlar, baxırlar. Deyirlər ki, elə bil ki, belə səni bir adam oxşadıram. Deyirəm, kim oxşadırsan? Deyir, görüm. Deyir, Məhəbbət Kazımovu oxşadıram. Deyirəm, qardaşıyam. Boynumu qucaqlayır, yüzümdən öpür. Getdim qəbirsanlığa, belə daşı qucaqladı, dedim, ay qardaş, laçın alını, bey, laçın alını. Elə bir kim bilirlər, o vaxtı nətər tökülmüşsə qəbirsanlığa, Allah da olsun. Hə, millət yığılmışdı, ay məhəbbət deyir, laçın alınıb, laçın alınıb. Nə qədər laçına gedib gələn varsa, hamısı torpaq gətirib töküldü qəbirsanın üstünə. Getdi, oğlu getdi, o torpaq gətirdi. Gəsirdi, tökdü başı qəbirin üstünə. Deyirdim ki, Allah o iki qardaşdan birini manqı yedi, mən böyüdüm. Onu Allah dəyməyəydi. Qardaşı qənimət deyir ki, o bilmirdi ki, onu bu qədər sevirlərmiş. Amma mümkün deyil ki, ürəyində boyda sevgi gəzdirəsən, amma o sevginin qarşılığını almayasan. Allaha and olsun bilirdi, mən elə şeylər var, vaxt zaman yetmir. O Astaranın Şəkərən kəndinə, Pensər kəndinə getmişdik. Orada bir dostumuzun təzə tanış olmuşduq. Anası 80 yaşında məhəbbət ifa eləyənə zalma başından gəldi. Hətta ayağını əl atıb məhəbbət onu qucaqladı, qaldırdı. Təəssüf ki, o üzdə olanlarla ancaq xəyali həm söhbət ola bilirik. Onların xəyali ilə danışırıq, dərdimizi bölüşürük. Bəzən sevgimizi bölüşürük. Hər ikinizin həddindən artıq çox sevdiyiniz, xatirəsini qəlbinizdə yaşatdığınız o üzlə üz-üzəsiz. Şaşı geçsək olaydı. Mən öz unuttum, elə bildim, haradasa gəldi, çıxdı. Çox bugün mə, fidan xanım, Allah and olsun, Allaha and içirəm.
Mən elə bildim üzümə bir gün doğdu, elə bildim. Mən istədim keçəm o çox möcüzəli bir şeydir, geyim, oturuş. O üzün öz qaydaları var. O üz möcüzələrlə, xəyallarla, istəklərlə doludur. Xəyallar şirindir, reallıq isə acı. Odur ki, nə qədər o üzə yol yaxın deyil, bu üzdə insanların qədrini bilin. Sağlığında dəyər verin insanlara. Sıx-sıx sarılın, sevgi dənizində boğun. Çünki sonra çox gec olur, çox gec.